Bu filmdə Əziz Sancar sənin nəyin yaşdadır. Onunla dost olmaq istəyirsənmi? Dostlar, mən Əziz Sancaram. Kimya sahəsində Nobel mükafatı laureatı olan ilk türk aliməm. 415 elmi məqaləm, 33 ədəd kitabım var. Müəllim, yazıcı və biologam. Həyatımı elmə həsr etdim və elmi həyatıma gətirmişəm. Həyat fəlsəfəm bütün insanlar bərabərdir. Kim daha çox çalışarsa, o, müvəffəqiyyətli olur. 1946-cı ilin payızında Mardin'in Savur rayonunda anadan olmuşam. Atam Əbdülqani bəy tanındığım ən çalışqan insan, anam Məryəm xanım isə gördüyüm ən ağıllı qadın idi. Uşaqlığım qoz ağaclarının başında qoz yərmək və çobanlığını etdiyim keçilərin məndən sürətli qaçan balalarını qovalamaqla keçdi. Bəsən itmiş keçiləri saatlarla axtarmaq məsuliyyətində qalırdım. Meyvələrini yediğimiz ağacların kölgəsində oyun oynamaqdan və orada dincəlməkdən böyük sövq alırdım. Sabahsız anam qardaşlarımı və məni "Oxumalısınız. Böyük adam olmalısınız." deyə həvəsləndirərdi. Anamızın bu tövsiyələrini heç vaxt unutmadım və hamımız yaxşı peşə sahib olduq. Ən vacibi, hamımız çalışqan, səxavətli Gördüyü iş nə olursa olsun, ən yaxşısını etməyə çalışan nümunəvi insanlar olduq. O zamanlar indiki kimi şərait yox idi. Bir kərasinin lampasının işığı altında hamımız birlikdə dərs oxuyardık. Böyük qardaşımdan qalan ayaqqabını ancaq məktəbə gedib gəlmək üçün istifadə edirdim. Bu yolla vaxtı gəldiyində eyni ayaqqabını qardaşım da geyinə biləcəkdi. Biz sahib olduqlarımızı boşa xərcləmədik dostlar. Siz də əlinizdəki imkanları ən səmərəli şəkildə dəyərləndirin. Ölkəmizin əhalisinin böyük əksəriyyəti sizin kimi gənclərdən ibarət idi. Dünyanın ən gənc əhalisinə sahib olan ölkələrdən biri idik. Rəqibimiz çox idi. Bu səbəblə çox çalışmalıyıq. Eləcə də etdik. Çünki çox böyük xəyallarımız var idi. Sürətlə böyüməli və xəyallarımızı gerçəkləşdirməli idik. Hər ilsinin birincisəm olurdum. Bunu oğlumdan çox planlı bir şəkildə dərs oxumağım sayəsində bacardığımı deyə bilərəm. Ancaq tək marağım dərslər değildi. Mardindəki bir çox oğlan uşağı kimi mən də futbol oynayaraq böydüm. İbtidai məktəbdən etibarən məktəb həyatım boyunca dostlarımla oynadığımız oyunlarda qapı mənə əmanət edilərdi. Çətin topları qorxusuzca çıxarardım. Bir çox oyunun sonunda çiyinlərdə daşındığımı xatırlayıram. Çünki oyunu qazanmağımızda əməyim olan kritik qurtaşlarım olurdu. Savurspor və Mezopotamya sporda oynadım. Hətta milli yığmanın 18 yaş altı regional futbolçu seçmələrinə də dəvət edildim. Liseydə ən sevdiyim dərslər fransız dili, fizika və kimya idi. Kimya müəllimim işini sevgi ilə görən dəyərli bir insan idi. Tələbələrini çox sevərdi. Mənim gələcəkdə uğurlu bir alim ola biləcəyimi, universitetdə kimya fakültəsini seçməyimi məsləhət görərdi. Bizə həmişə ölkəmizə faydalı Nom navı bil fərd olaraq yetişməyimizi tövsiyə edən müəllimlərimizə çox sevərdim. Mardin lisesini birinciliklə qurtardıqdan sonra bir neçə dostumla birlikdə İstanbul Universiteti Tibb fakültəsinə qəbul oldum. Universitetdə birinciliklə bitirdim və magistratura pilləsinə müraciət etdim. Bu müddətdə həkim olaraq Mardin-də işləməyə başladım. Doğulduğum torpaqlarda 1 ildən çox xidmət etdim. 1971-ci ildə Johns Hopkins Universitetinin biologiya üzrə magistratura pilləsinə qəbul olundum. Təqaidli olaraq Amerikaya getdim. Çox çətinlik çəkir, istədiyim rəğbəti görə bilmirdim. Universitetdə çox tək sözüydüm. Üstəlik heç bir dostum da yox idi. Bunlar azmış kimi bütün pulumu da qurtarmışdı. Bitsəydi xarici dil olaraq fransız dili keçdiyim üçün ingilis dilini lazımi səviyyədə bilmirdim. Başa düşdüm ki, Uğur və uğursuzluq yan-yana gəlsən iki dost deyimiş. Bütün imkanları tükətdikdən sonra zehnimi toparlamaq üçün ana yurdum Savra geri qayıtdım. Təslim olmadım. Altı ay ərzində daha çox çalışıb ingilis dilimi inkişaf elətdirdim. Yenidən Amerikaya doğru yola çıxdım. Bu dəfə Texas Universiteti Biologiya fakültəsinə qəbul oldum. 1974-cü ildə Dr. Rupertun laboratoriyasında elmi tədqiqatlara başladım. Laboratoriyamız həyecan verici bir möhdə sahib idi. Müəllimim və komanda yoldaşlarımla birlikdə gecə-gündüz işləyirdik. Lazımı qədər pulum yox idi. Bu səbəblə universitet binasında qalır, yanğın söndürmə şlanqından gələn soyuq su ilə yuyunurdum. Bir gün müəllimimiz məni yanına çağırdı. "Universitetdə qalırmısan, bu düzdürmü?" dedi. "Bəli," dedim. Vəziyyəti izah etdim. Necə reaksiya verəcəyini maraqla gözləyirdim mənə maddi və mənəvi dəstək oldu. Qalmaq üçün yer təşkil etdi. Şərtlər nə qədər çətin olursa olsun, qətiyyətlə çalışmalı olduğumu, gələcəkdə bu günləri xatırlayıb gülümsəyəcəyimi söylədi. Onun bu yaxşılığını heç vaq unutmadım. Nobel mükafat aldığım gün ilk olaraq Rupertun əlimə təşəkkür etdim. Dəyərini heç bir şeylə ölçə bilməyəcəyim bir insan idi. Gündə 18 saat işləyir, insan sağlamlığı üçün çox vacib araşdırmalar aparırdı. Pokurlarımı planlı çalışmağım sayəsində qazandım. Elmi tədqiqatları inkişaf etdirmək, aparılan araşdırmanı bir sonrakı pilləyə daşımaq hər zaman böyük bir səy tələb edir. Mən də çox çalışdım və işlədiyim sahədə ixtisaslaşdım. Xərçəng xəstəliyinin müalicəsində böyük kəşfər etdim. Amerika Milli Elimlər Akademiyasına seçilən ilk türk oldum. Məsuliyyətim artmışdı. Bu böyük milləti daha yaxşı təmsil etmək, hətta dünya miqyasında tanıtmaq üçün Əlimdən gələn hər şeyi etməli idim. Səməst sırna vəlində dərslərinə ilk dəfə girdiyim qruplarla tanışlıq görüşləri keçirirdim. Özümdən, türk olduğumdan, türklərdən, Türkiyədən, Osmanlıdan, İbn Sinadan, Farabidən və elmə verdiyimiz təhəffələrdən danışırdım. Çünki Amerikalılar Türkiyəni və türkləri tanımırdı. Mənim kimi düşünən dostlarımın və həyat yoldaşımın dəstəkləri ilə qəsəbədə bir türk evi açdık həm Türkiyəni tanıtmaq, həm də tibb təhsili almaq məqsədi ilə Türkiyədən Amerikaya gələn tələbələri dəstəkləmək üçün bir fond yaratdım. Yaxşılıqdan, təmənnasız yaxşılıq etməkdən daha ləzzətli bir şey tatmadım mən. Onusmanim dostlar, yaxşılıq yol xucudur. 20 il gecə gündüz çalışdım və nəhayət buna nail oldum. Bədənimizdəki hüceyrələrin zədələnmiş deyntlərini necə bərpa etdiyinin xəritəsini çıxartmışdım. Bu çalışmalarımın nəticəsində 2015-ci ildə Kimya Nobel mükafatını qazandım. Mənim üçün əsl qazanc xəstə insanların sağlamlığına qovuşması idi. İnsanlığa faydalı olmaq mənim ən böyük xoşbəxtliyim idi. Nobel plaketi və sertifikatı ilə birlikdə mənə böyük miqdarda pul mükafatı da verildi. Bu pullarla irlə Türk evimizi böyüttüm. Bu ev hamımızındır. Amerikağa gəlsəniz mütləq oraya bir baş çəkin. Orda özünüzə aid çox şey tapacaqsınız. Nobel Elmi Mükafatını ölkəm üçün, siz əziz gənclər üçün aldım. Bu mükafatı ölkəmizin bir dəyəri olaraq qəbul edirdim. Bu səbəblə anıt kabirdə sərgiyə qoyulmasını tələb etdim. Səlahiyyətli şəxslər tərəfindən təşkil olunan mərasimdə plaqetim anıt kabir muzeyinə yerləşdirildi. Ölkəmin gələcəyi olan sizlərə bir işıq ola bildimsə, xoşbəxtəm. Hamınızı çox sevirəm.